Salam hörmətli müştərilər, xoş gördük hər birinizi. Hörmətli müştərilər, buyurun baxın. İkinci qarına təmiz qan. Bir baş simental inək satılır. Maşallah olsun. Super bir maldır. Balası da ağ kiprikdir. Təmiz qan ağ kiprik, yanında dişi balası var. Damazlıq. Buyurun baxın. Südü səhər axşam 27-28 litr. Maşallah olsun. Heyvan göz qabağındadır. Görürsünüz də, əmcəklər də yumuşaqdır. Sağmağa rahat. Vesti bir maldır. Yəni yekə bir maldır. Təmiz qan simentaldır. Maşallah olsun. Buyurun baxın. Kim alacaqsa Allah dönə-dönə xeyrin versin. Mal göz qabağındadır. Maşallah olsun. Şəkil kimi bir maldır. Elə-belə mal deyil. Buyurun baxın. Real alıcılar buyursun, əlaqə saxlasın, qardaşın əlaqə nömrəsini yerləşdirəyəm. Yəni belə mal hələ mələm satdığa çıxmır. Özünüz də görürsünüz də, yəni təmiz simental qan. İkinci qarına, yanında bir dənə damazlıq dişi balası var. Real alıcılar buyursun, qardaşın əlaqə saxlasın. O belə malı əldə eləsin. Kanalımıza abunə olub, videolarımızı bəyənməyi də unutmayın, zəhmət olmasa.